وَاَنَّ الْمَسَاجِدَ لِلّٰهِ فَلَا تَدْعُوا مَعَ اللّٰهِ اَحَدًا Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Mənim belə bir sualımız vardı sizə ki, azan əsnasında və yaxud da ki azan və iqamə arasında danışan qardaşlarımıza nə nəsiyyət edərdiniz? Bismillahirrahmanirrahim. Elhamdülillahi vahdehu ve salatu ve selamu ala men la nebiyye ba'deh. Mühterem qardaşlar, həqiqətən qardaşımız bugünkü son zamanlarda və ümumən insanların səhlənkar yanaşdığı bir məqama toxundu. Bir çoxlarımız azan və iqamə arasında və xüsusən də azan verildiyi vaxtda o fəzilətli vaxtları itiririk. Buna diqqət etməliyik. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm hədisində buyurur ki, azan verildiyi zaman qulu mifləmə yəqulul müəzzin, müəzzinin dediyini təkrarlayın deyə Allah Resulü sallallahu aleyhi və səlləm bizlərə tövsiyə edir. Və düşünün ki, möhtərəm qardaşlar, bu əzəmətli vaxtı, bu qısa bir vaxtı nə qədər savab qazana bilərik. Bunları təkrar etməklə mömin nə qədər böyük savab qazana bilər. Və bundan birinci növbədə nəfsimizi məhrum edirik. Və sonra, azandan sonra oxunan dua var, hansı ki, səhih hədislərdə gəlir. Allahümmə, Rabbə həzihi dəvəti təəmmə, və salatil qaimə, əti Muhammedən il-vasilətə vəl-fadilə, və bəəthümmə məqamən məhmudən illəzi vəəttə. Və sonra gəlir ki, bir rəvayətdə raditu billahi rabbə və bil İslami dinə və bi Muhammedin sallallahu aleyhi və səlləm nəbiyyə. Azandan sonra o duanı oxumaq. Və sonra da möhtərəm qardaşlar, ən çox da səhlənkar qaldığımız məsələlərdən birisi də azanla iqamə arasındakı o vaxtı dəyərsiz keçirməyimiz və xüsusən də bəzi qardaşlarımızın o vaxtda dünya söhbətlərini ortaya salması, dünyadan danışması, bu da görsən bir çox qardaşlarımızın haqqına girməyimizə səbəb olur. Hansı ki, məsciddə insanın halı necə olmalıdır? Birincisi, sən gəlirsən Rəbbinin huzuruna və düşün ki, orada insanlar namaz qılır, bəzilər Quran oxuyur və hansısa birimiz əgər orada danışırıqsa, artıq o insanların vallahi haqqına girmiş oluruq. Və bir mömin üçün, düşünən bir mömin üçün kifayətdir ki, bir insanın, bir qardaşının haqqına girməyin və düşün ki, sənin nə qədər yüklənməyinə gətirib çıxarır. Və o qardaşının haqqını sən ödəyə bilməzsən, illa ki, o sənə halallıq vermədikcə. Və bunu düşünməliyik. Və düşün ki, məscidə girdin, yalnız ibadətlə, namazla, Quranla vaxtını faydalı keçirməlisən. Əgər bunu edə bilmirsən, sakitcə Allaha zikr edərək iqaməni gözləməlisən. Əgər bunu dünya məsələlərini danışıb qardaşlarına mani olursansa, vallahi bil ki, onların haqqına girmiş olursan. Namaz qılan namazını gözəl qıla bilmir, ona təşviş edirsən, onun fikrini yayındırırsan, Qurani kərimi oxuyan, Qurani kərimini düzgün oxuyub tədəbbür edə bilmir, düşünə bilmir, ona mani olursan, əgər mani olursansa artıq o deməkdir ki, o qardaşının haqqına girmiş olursan. Ona görə möhtərəm qardaşlar, buna diqqət etməliyik. Çünki çox mühüm bir məsələdir. Və sonunda Allah Resulü sallallahu aleyhi və səlləm hədisində buyurur ki, bir zaman gələcək ki, insanlar məscidlərdə toplaşacaqlar və görəcəksən ki, onların çoxsu dünya söhbətləridirlər. Və buyurur ki, onlardan oturmayın, onlardan uzaq olun deyə Allah Resulü onlardan bizi təhzir edir. Yəni, o toplumdan uzaq olun. Çünki onlarda xeyir yoxdur. Ona görə məscidə girdiyimiz zaman buna diqqət etməliyik. Və qardaşlar, görürsən, çox nəsihətlər olunur və nəticə çıxartmırlar. Nəticə çıxartmırlar. Çünki bu elə bir məqamdır ki, insanların yükünü üzərimizə götürmüş oluruz. Ona görə möhtərəm qardaşlar, çalışmalıyıq ki, bu həssas, bu mühüm bir məsələyə diqqət edək. Allah bizə eşidib faydalanlardan etsin.